Kızınızın içi de özünüz büyüdürsüz. Hele bir yaşta anadan olandan özüm büyüdürüm. Biliriz ne demek sen? Yani yoldaşım rahmeti gidenden sonra. Kızımın 6 yaşı var idi. 6 yaşı. Yoldaşım dünyasında yaşandı. 24 ildir. Allah rahmet eylesin. Ama böyle 26 ildir rahmet eylesin. Sevib aile kurmuştu siz? Bəli. Bəli. Belə deyim də, 6 ildən sonra yoldaşınız dünyasını dəyişdi, amma xəstəlik idi mi? Oğlumun 8 yaşı var idi. Və mən üzr istəyirəm gedən kimi, yəni 2 ildən sonra evladım çox-çox üzr istəyirəm böyüklərdən dünyaya gəlib. Yəni belə deyim, 10 il yarım ailə həyatımızın. Nə oldu səbəb? Heç bir şey. Məclisdə dostlarının yanında, toyda. Mən də oxuyurdum. Siz oxuyurdunuz? Bəli. Boynuyor ne gördüm, rəngi ağırdı. Dedim, Fazil, nə oldu sənə? Oturtdum dostunun yanına. Elə oturan kimi başı getdi dostunun çiğninə. Elə orada, məkanda. Yəni, bir möhtəşəm bir məkanda. Elə orada da dünyasını dəyişdi. Yəni, şikayətlər var idi? Heç bir şikayəti yox idi. Heç bir şikayəti. Nə dedilə, diagnoz nə oldu? Tromb da damarda qaldı. Tutub tromb yolunu. Yəni, həmin ani ölümü o verir tromb. Aravaza da yaş fərqi olub. Bəli, 22 yaş fərqimiz. 22 yaş. Bəli. Amma sevib gedmişdim. Amma atanız razı deyilmişsiniz ona. Çünki atam gilə də bilmirdilər 10 yaşını. Biz elə bilirdik 11 yaş məndən böyüdü. Rəhmətliyin 2 dənə pasport deyirdilər də. O vaxt elə şeylər var idi, indi yoxdur. Şükür olsun Allah. Bu da təsadüf olub. Bəli, bəli. Nəysə o, çünki Varkutada əskəri eləmişdi. Çita ASSR-də. Orada ona elə bir vayn hərbi bilet veriləndə orada yaşı elə yazılmışdı. Ona görə burada da biletə şəxsiyyət vəsiqəsin alanda pasportu birində 10 yaş fərqli idi. Amma sizə doğrunu söyləmişdir ailə qurandakı neçə? Yox, yox, doğrunu söyləməmişdir. Doğru söyləmişdir, nədən şəxsiniz? Yəni, mən 20 yaş bilsədim, yəni ki, gedməzdim. Yox, gedərdiniz yəqin ki. Bəlkə də, nə bilim, amma... Niyə fərqi var ki, orada? Yox, çox var idi fərqi. Atamdan böyük idi. Samirə xanım, sizin neçə yaşınız var idi? Mənim 18 yaşım var idi. Onun var idi artıq? Onun artıq 40 yaş. Aydın da kifayət qədər böyük. Mən onun ikinci yoldaşı olmuşum. Siz haçamış bildiniz yaşını? Artıq, belə deyək, artıq övladımı gözləyirdim, oğlumu. Və təsadüfən, baldızım gildə düşbərəmişdən sənətləri çıxartdılar. Orada onun doğum metrika deyirlər də. Doğum, onu gördüm şəhadət naməsini və yaşını onda bildim, ağladım. Baldızım deyir ki, əşin uşaqlayırsan, minnətin olsun ki, kim oğlanı gedirsin. Yəni, bax, belə, təsadüfən bildim. Amma küstüz mü? Yox, küsmədim. Sevindiniz də ona görə. Mən nəyə görə söylədim? Təbii ki, mən düşünüm, yaş fərqi... Yox, mən ondan yaşlı görsənirdim. Yox, nə demək istəyirəm? Hər yaşın öz gözəlliyi var. Əlbəttə ki. Yaxşı olar ki, təbii ki. Amma mən düşünürəm ki, siz deyirsiniz, mən sevdim, mən 18 yaşınız olduğunu bilmirdim. 18 yaşım var idi, aptekdə işləyirdim. Əczaçı? Bəli, əczaçıydım. Yəni, musiqiyim bitirmişdim, amma artıq atam bıraxmırdı məni. Yəni, mən rəhmətli yoldaşımın ruhuna minnətdaram ki, məni yenidən səhnəyə o qaytardı. Yəni, atam biraz xəsiyyəti tündü idi. Artıq dedi, böyümüsən, daha böyük qızsan, olmaz. Yəni, mənim ailəmdən mən icazə vermirəm, müğənnə olasa. Hətta olsun də dəfələrlə, qayışla şallaqlarda yemişəm. Hə, olub, çox olub. Heç vidalaşa bilmədiniz, elə deyirsiniz, anı heç sağlamışa? Qətiyyən, heç ani, ani. Yəni, mən bir il ondan sonra şok yaşadım, yəni o stresdə yaşadım. Əlbəttə, cavan. O dünyasının dəyişən dəqiqəsi. Mən toyda da olsam belə, həmin dəqiqə mənim təzyiqim qalxırdı, ürəyim çırpınırdı. Və istərsəm, üstümə təcil yardım gəlirdi. O panik yaranmışdı məndə. Həm panik idi, işıqda yatırdım, qaranlıqda yatamırdım. Yəni, yenə Allah bizim lənkəramıza milyonlarla belə, nə bilim, sərvətlər versin inşallah. Məni isti su sağaqdı. Yəni, mən isti su da 21 gün biz getik, mən malicə aldım, həm biraz elə bil ki, beynim, fikrim dağıldı, anam, övladlarım. Yəni, getdiyi orada mən malicələr, zatlar, o isti su vadaları... Amma bir sual verəcəm sizə. Sonraki qarşınıza çıxan sevgi etiraflarını bu sevdanızla müqayisə etdinizmi? Yoxsa heç müqayisə səviyyəsinə gəlib bir sevgi görmədiniz? Heç müqayisə olmasa bir sevgi görə rastlamadınız? Bilirsiniz, Nanə xanım, kim nə deyir desin? İnsanın həyat yoldaşı başqa şeydir. Yəni,
qanuni qaydalı insanın ailəsi. Siz bildiniz mənə soruşdunuz. Bildim, mən başa düşdüm. O başqa bir şeydir. Sevgilər də oldu, etiraflar da oldu. Nə bilim, yalan deməyim ki, yəni 28 ildir, 25 ildir mən. Amma müqayisə edə bildinizmi? Yoxsa heç kimi sevməmişəm, sevmişəm. Amma o sevgi olmayıb. O sevgi olmayıb. Yəni belə deyim, bir qadına necə deyim, diqqət, qayğı sadəcə. Və salam. Təşəkkür edirəm sizə bu səmiyyətiniz üçün.